Ay qardaş, mən bunları bu Mehriban Əliyevaya manikür videosu çəkib, bunları alçaltmaqdan belə deyim də utandım, xəcalət çəkdim. Amma bunlar utanmır ey qardaş, çox utanmazlar ey bunları. Niyə belə utanmazlar ha? Bunları maraqlandıran nədir ay Mehriban Əliyeva? Səni sadəcə orada o vəzifədə oturmaq, hakimiyyətdə oturmaq mı maraqlandırır Mehriban Əliyeva ha? Sənə ləzzət eləyir də. Yani sen özüne hürmet edemezsen, qəhbə Mehriban Əliyeva. Senin etrafındakiler de belli ki sənə hürmet edemezler de. Çünkü sənə hürmet edeseler, bunun karşısını alarlar. Ama karşısını alabilmirlər. Niye? Çünkü manaf karşısı alınmazdır böyle. Mehriban Əliyeva, Paşayeva, Azerbaycan'ın bir nömrəli fahişəsidir. Birinci fahişəsi. Mehriban Əliyeva dəfələrlə demişik ki, Mehriban Əliyeva tək plastik əməliyyatlarına milyardlarla pul xərcləyib bu günə kimi ki, bunun nəticəsidir ki, Mehriban Əliyeva 60 yaşına 60 yaşı olsa da sifətdən cavan görsənməyə çalışır. Amma əslində isə bəllidir ki, bunun içi çirkindir, şeytani bir içi var bunun, qəlbini şeytan ovsunlayıbdır. Amma mənim də Mehribanım belədir. Mehriban Əliyevanı mən məqsədim Azərbaycana tanıtdırmaqdır. Buna xanım demək olmaz. Bu qəhbədir. Niyə görə? Çünki bir çox səbəblər var. Çünki Mehriban Əliyevanın əli qana batıbdır. Azərbaycanda minlərlə uşağın dərisi soyulub buna vurulubdur. Qanı çəkilib buna vurulubdur. Başa düşürsünüz, iliyi çəkilib buna vurulubdur. Və bu gün Mehribanın cavan görsənməyinin səbəbi də bu da Azərbaycan xalqıdır. Bax mamanız, Mehriban Əliyeva. Ay Mehriban, ey seksi lady, ey Mehribanım. Mehriban, Azərbaycan hakimiyyəti. Videolar davam edir ha. Bu video neçə oldu? Video artıq 27 oldu. Oo, 27. Mehriban. Bir dənə burada əl elə də, bir dənə belə əl elə ki. Əli Nağıyev, məni xilas elə bu psikopatın əlindən. Əli Nağıyev, xilas elə, məni xilas elə. Bu psikopatın əlindən sənə daldan kötə bax, kötə mamlı matansan. Mehriban Əliyeva İlham Əliyevin qəhbə arvadıdır, soska arvadıdır, başa düşürsünüz? Buna hörmət eləmək olmaz, bu əxlaqsız küçə qadındır. Bax bunu belə hər dəfə alçaldıram, ağzındakı qandona baxın aynı ilə. Qandon elə durur ağzında, ağzındakı qandona baxın qandon. Qandon İlham Əliyev, qandon Mehriban, soska Mehriban, qəhbə fahişə Mehriban. Bax belə. Mehriban Əliyeva, bu video oldu 27. Davam ki, davam edir 37. Götünə pazna, Mehriban Əliyeva, ağzına verim, qəhbəsən sən.